əcəb deyirəm poxa düşmüşük. Bir dalboya, bir gicdallaq prezidentin əlində qalmışıq. Deməli, indi Zakir Qaralovun üstünə düşüblər. Anası Duysiya, şərəfsiz bir qiriyyət, baş prokurorun. Ay, oğraş İlham Əliyev. O baş prokuroru sənin atonu təyin eləmişdi. Səninlə işləyib 20 il. İndi həmin o baş prokuror, şərəfsiz Zakir Qaralovun korrupsiya generalı olan Kamran Əliyev keçib olub baş prokuror. Həmin o baş prokurorun dövründə işləyən arvadı fahişə Əli Nağıyev olub DTX naziri. Ay, oğraş, əgər bu cındır, şərəfsiz, korrupsioner olubsa, deməli Kamran Əliyev də korrupsionerdir, DTX naziri Əli Nağıyev də korrupsionerdir. Dolamısan bizi, göt oğlu göt, sənə görə biz haqqımızı tələb eləyib, bərpa eləyə bilməyəcəyik. Rədd ol, çıx get, ay, cındır İlham Əliyev, bezdirmirsən, ey, daha xalqı milləti. Yalandan osturağın biri bir qəpiyi, uğurlu inkişaf gedir, korrupsiyadan mənə siqnal verir, mesaj verir. Göt oğlu göt, sənə nə qədər mesaj vermək olar, ay, arvadı fahişə İlham Əliyev.